Salam değerli izleyiciler. Sizleri hoş gördük. Bugün Biyoloji Tebabet Klinikası yine de sizinledir. İnsan organizmində daim biyoloji proseslər baş verir. Həzm, tənəffüs, metabolizm, eliminasiya, drenaj, detoksikasiya və bu kimi digər proseslər. Bu proseslərin gerçəkləşməsi birbaşa psixoneuroendokrin immun sistemi ilə bağlıdır. İnsan orqanizmi bütöv bir biosistem olaraq təbii özünü tənzimləmə adaptasiya, regenerasiya və özünü sağaltma qabiliyyətinə malikdir. Bioloji proseslərin uzun müddət davam edən pozulmaları insan orqanizmində özünü tənzimləmə qabiliyyətinin tükənməsinə gətirib çıxarır. Nəticədə bütün xroniki xəstəliklər zamanı patoloji proses hüceyrə ətrafı sahədə baş verir. Çünki bütün hüceyrələrin funksiyaları hüceyrə ətrafı mühit vasitəsilə psixoneuroendokrin immun sistemi tərəfindən tənzimlənir. Bu pozulmalar bioloji tənzimləyici təbabətlə necə aradan qaldırılır? Bioloji təbabətin məqsədi xüsusilə xroniki xəstəliklər zamanı tarazlığı pozulmuş psixoneuroendokrin immun sistemi və biotənzimlənmənin bərpasına yönəlib. Bioloji təbabət bir çox özünə məxsus müalicə üsulları vasitəsilə heç bir ziyan vurmadan orqanizmin özünü müdafiə və sağalma qabiliyyətini bərpa edir. Bioloji təbabətdə istifadə olunan preparatların komponentləri insan orqanizmində bioloji tənzimləyici aktiv maddələrin miqdarında olduğu üçün təhlükəsizdir, əlavə təsir yoxdur və orqanizmə çox hədəfli təsir göstərir. Mövzumuz uşaqlarda fiziki inkişaf küsurları barədə olacaq, onun səbəbləri barədə məlumat verəcək sizə. Bu mövzunla əlaqədar Bioloji Təbabət Klinikasının pediatr-endokrinoloqu Mirzəyevə Həbibə xanım studiyamızdadır. Həkim, sizi xoş gördük. Çox sağ olun. Bu mövzu çox aktualdır, ona görə ki, uşaqlarda fiziki inkişaf küsurlarının ilk əlamətlərini çox vaxt valideynlər hiss etmirlər. Gecikmiş formada həkimə müraciət etdirirlər, gətirirlər və ona görə də bunun vaxtında aşkar olunması, bunun səbəbləri barədə yaxşı olardı ki, siz geniş məlumat verərdiniz. Ümumiyyətlə, fiziki inkişaf dedikdə, orqanizmin, yəni uşağın ana bətinə düşdüyü andan cinsi inkişaf dövrünün tamamlanana qədər olan dövr başa düşülür. Bu halda uşağın çəkisi, boyu, xüsusilə normal inkişafı göstərir. Əgər cinsi inkişaf, xüsusilə fiziki inkişaf pozunluğu olduqda, bu uşaqda çək xüsusilə də olur daha çox çəkinin boyun qüsurları. Bunlar olur çəki boy qüsurları da nəzarət etmək lazımdır. Yenə bayaq vurğuladığımız kimi, ananın hamilə qalan dövrdən, yəni ana bətində olan dövrdən, uşağın cinsi inkişaf dövrü tamamlanana qədər olan dövr. Sizdə bu cinsi inkişaf dövrü dedikdə bu qızlarda, oğlanlarda eyni vaxtda olur, yoxsa müəyyən bir fərq olur? Bunlar cinsi inkişaf dövrü dedikdə daha çox biz nəzərdə tuturuq ikincili cinsi inkişaf. Bu qızlarda, oğlanlarda yaşa görə biraz fərqlənir. Qızlarda vaxtından tez inkişaf edir, bəli. Daha hazırki dövrümüzdə 9 yaşdan başlayır. Əslində 10-11 yaşlarından başlamalıdır. Ancaq indiki dövrdə, məsələn, beynəlxalq qanuna əsasən 9-13 yaş arasıdır. Oğlanlarda isə 10-14 yaş arası cinsi inkişaf dövrüdür. 10-14 yaş. Bəli, bəli. İkincili cinsi inkişafın bərpası. Onun səbəbləri nədir ümumiyyətlə? Ümumiyyətlə, hər hansı qüsurlar dedikdə, inkişaf pozunluğu müəyyən mərhələlərlə gedir. Bunun səbəbləri vardır ki, məsələn, olur inkişaf qüsurları endokrin sistemi xəstəliklərindən idiopatik, yəni səbəbi məlum olmayan, ola bilir genetik xəstəliklərlə əlaqəli, bir də hazırki dövrümüzdə geniş yayılmış, düzgün olmayan qida.
ətraf mühitin orqanizmə təsiri və düzgün olmayan müəyyən istirahət rejimi. Yəni, düzgün yataq rejimi olmur, düzgün dərslərə riayət olunmur, uzun müddət uşaqlar dərslərlə yüklənir. Bunun özü də fiziki inkişaf qüsurlarının dolayı yoluna əmələ gəlməsinə səbəb olur. İndi siz praktik bir həkim kimi, həm pediatrsınız, həm endokrinoloqsunuz. Sizə belə xəstələr müraciət edir, valideynlər bu uşaqları gətirir. Siz ümumiyyətlə anamnestik məlumat toplayanda belə bir nəticəyə gəlirsiniz ki, bu fiziki inkişaf qüsurlarının əmələ gəlməsində əsas faktorlar hansıdır ki, bizim dinləyicilərimiz bunlara xüsusi diqqət yetirsin. Yəni, burada siz sadaladınız bir çox səbəbləri. Ümumiyyətlə, uşaqların boy çəkini doğulan günündən nəzarətdə saxlanılmalı ki, yəni çəki boy normada nə qədər olubdur. Bunun özü gələcəkdə onda uşaqlarda fiziki inkişaf qüsurunun ilkin ehtimal olmasını göstərir. Əgər uşaq çəkidən, məsələn, valideynlərdən soruşuruq, doğulanda ilkin uşaqlarda çəki boyu nə qədər olubdur? Çəki 1,5, 1,800 qram olubsa və boy da 42 olubsa, bu gələcəkdə fiziki inkişaf qüsuru boy qısalığının əlamətlərini göstərir və müəyyən bir genetik patologiyanı, sindromu göstərir. Və yaxud da əgər ana, məsələn, deyir ki, ola bilsin ki, uşaq doğulubdur, normal doğulub, normal çəkidə, ancaq məsələn, ana südü, əmmə qabiliyyəti zəifdir, pastoz olur, inkişaf getmir, doğulanda əl, ayaqda lokal ödəmlər olubdur, xroniki qəbizliyə meyillidir, sarılıq uzun müddət davam edir. Burada əsas simptomlar, yəni qalxana bənzər vəzi, hipotiriozun əlamətləri olur, simptomlar bir yanda qalır. Digər xəstəlikləri başlayırlar müalicə eləməyə, sarılığı, qəbizliyi və uşaq müəyyən müddətdən sonra əqli geriliklə, inkişafla özünü bürüzə göstərir. Belə uşaqlar, məsələn, hipotiriozu olan uşaqlardırlar. Bu, endokrin sistemin xəstəlikləridir ki, bunun özü də fiziki inkişafdan geriyə qalmağa və eyni zamanda zihni inkişafdan geriyə qalmaya səbəb olur. Bu, vizual olaraq, yəni ilk baxışda görüntü, siz nələrə fikir verir həkim və yaxud da valideynlər diqqət yetirməlidir ki, yəni onlar hiss eləsin ki, bu uşaqlarda fiziki inkişaf qüsurları var. Yəni valideyn, ola bilər ki, onun təfəkkürü, ağlı öz yerindədir, danışığında, nitqində elə bir qüsuru yoxdur. Ancaq ilkin olaraq, başlanğıcda hansı əlamətlərlə bilmək olar ki, bunun fiziki inkişaf qüsuru var? Başlanğıcda ilkin olaraq valideynlər fikir verməlidirlər onların birinci növbədə, hər il nə qədər inkişaf etmələrinə, yəni kilonun, çəkinin boyu nə qədər artmasına. Normada uşaq doğulan anından 6 ayına qədər hər ay 800 qram artır. 6 ayından sonra 600 qram artır. Və müəyyən müddət ərzində bunların çəkisində azalma və boylarında artım olur. Bu, normal hal kimi qeyd eləmək olar. Amma hər ay ərzində 200 qram və yaxud da 300-400 artması, yəni çox zəif artması, boyunda zəif inkişaf eləməsi daxildə uşağın hər hansı bir patologiyanı, mədə xroniki xəstəliklərdimi, endokrin sistemi xəstəliklərdimi onun meydana gəlməsinə artıq bürüzə verir. Bunun üçün belə hallarda ən azından ildə bir dəfə hər hansı istər sağlam, istər xəstə uşaqlar endokrinoloqun, pediatr endokrinoloqun nəzarətindən olmalıdırlar ki, yəni belə hallar baş verirsə, vaxtından tez üzə çıxsın. Buna göstərmək olar, belə xəstəlikləri hal-hazırda geniş yayılmış uşaqlar gəlirlər, məsələn, fiziki inkişaf qüsuru ilə, boy qısalığı ilə daha çox oğlan uşaqlarında müşahidə olunur. Qızlarda ikincili cinsi əlamətin inkişaf dövründə aşkara çıxır, oğlanlarda artıq. İlkin dövrlərdə, məsələn, boy qısalığı ilə gəl, amma baxanda ilkin əlamət müayinələr nəticəsində uşaqlarda kriptorikizmin olması, ikinci ili cinsi əlamətlərin inkişafdan qalması halları müşahidə olunur və bunlar müalicə olunduqca artıq onun normal boyu çəkisi öz həddinə gəlir. Yəni, bu endokrin sistemi xəstəliklərlə əlaqəli olan fiziki inkişaf qüsurlarıdır ki, bunlara daha çox yayılmış olan qalxanvari vəzinin xəstəlikləri, daha çox hipotiriyoz, yəni hipertiriyoz, tiroksikoz nadir hallarda uşaqlarda rast gəlinir. Uşaqlarda boy hormonunun az olmasıdır. Ən önəmli hal-hazırda geniş yayılıb, ikincili cinsi üzvləri, yəni hipogonadizm deyilir, fəaliyyətinin zəifləməsi. Bu müayinələri, ümumiyyətlə, diaqnostikasında hansı müayinələri siz? Biz diaqnostik birinci növbədə obyektiv müayinə olunur, yəni ümumi baxış ki, ən azından ümumi baxışda bədən kütlə indeksini hesablamaqla çəkinin nə qədər öz yaşlarından geri qalmasını təyin edirik.
Əgər uşaq hər hansı bir öz yaşıtlarından boya görə 4 santa geri qalırsa, artıq bu inkişaf qüsuruna və daxildə hər hansı bir patologiyanın olmasını göstərir. Obyektiv müayinələrdən sonra biz artıq laboratoriyalara, əgər uşaqda sümük sistemində patologiya varsa, artroz və yaxud da sümük densitometriyadan istifadə edirik, kalsiyum mübadiləsini tənzim etmək üçün. Bir sıra laboratoriyalar vardır ki, qaranlıq sahə mikroskop müayinəsi, bu da bizə önəmli nəticə verir. Yəni, daxildə hər hansı xroniki xəstəliklər nəticəsində bakteriyaların, göbələklərin kəskin halda artması da əsas şərtdir, yəni prosesin mədə bağırsaqdan başlamasını göstərir. Eyni zamanda bizdə afgen genetik laboratoriya vardır ki, bəzi genetik xəstəliklərə şübhə olduqda, məsələn, uşaq gəlir, boyu 140-dan belə uşaqların böyük olmur, əql zəifliyi olur, boy jeliyə bənzər olur, ancaq indiyənə qədər müayinədən keçirilmir. Bu Turner sindromuna, Cherchevsky-Turner sindromuna şübhə olduqda genetik laboratoriyalara verilir. Eyni zamanda Klinefelter sindromudur. Ümumiyyətlə, genetik patologiyalara şübhə olan uşaqlardır və yaxud da valideynlərdir. Afgen genetik laboratoriyasında bizə təkan verir ki, analizi, diaqnozları təsdiqləsin. Siz bu genetik müayinələr bilirsiniz ki, biraz vəsait tələb eləyir. Həli. Yəni, burada şübhələnmə olanda bu xəstələri düzdür, göndərmək lazımdır. Ancaq bunun əgər valideynlərində, atasında, anasında siz görürsünüz ki, bunlarda elə bir fiziki qüsur yoxdursa və uşaqdan ola bilər ki, onun fiziki qüsuru olsun, inkişafından boyu çəksi. Yəni, burada əsas onun valideynlərinə görə götürürsünüz, yoxsa başqa bir səbəb orada axtarırsınız. Valideynlər ola bilsin ki, valideynlər məsələn yaşca 35 yaşından yuxarı risk faktoru olduğu üçün bu yaşda ailə quran ümumiyyətlə doğulan uşaqların, analardan doğulan uşaqların bəzilərində həmin genetik patologiyalar aşkar oluna bilər. Amma hazırki dövrümüzdə iqtisadi cəhətdən xəstələr ziyana düşməmək üçün biz öncədən ümumiyyətlə, sümüklərin xüsusilə sol əlmil bir oynağının rəngini veririk, distal sümüklərə, falangalara baxırıq, xırda sümüklərin inkişaflarına baxırıq və ümumi uzidə, məsələn, qızlarda yumurtalıqların, oğlanlarda ikinci cinsi üzvlərə görə xəyalların uzisi ilə orada hansı orqanlarda, yəni genetik patologiyanın olmasını 90% təyin eləyə bilirik. Elə vaxt olur ki, məsələn, bir ailədə oğlan uşaqları var və yaxud da qız uşaqları var. Biri sürətli inkişaf edir boyu, birinin boyu balaca qalır. Yəni, hərdən elə valideynlər maraqlanır, soruşurlar ki, yaxşı, bu iki evlad eyni şəraitdə qidalanırlar, eyni ata, ana. Niyə bunlarda birinin boyu çox sürətli inkişaf edir, biri fiziki cəhətdən zəif inkişaf edir? Hamiləliyində də elə bir əgər patologiya olmayıbsa, ana hamiləlik dövründə. Bu, belə olan tərzdə siz bir mütəxəssis kimi xüsusilə buna nəyə diqqət yetirirsiniz? Bu nəyinə əlaqədar ola bilər? Bu daha çox bir genetik patologiya olaraq yenə genetikadan gəlir. Ola bilsin ki, babada, nənədə belə boy qısalığı olubdur. İndi birinci, ikinci uşaqda üzə vermir, üçüncü uşaqda artıq bu bir üzə verir. Eyni zamanda əgər uşaqlar arasında fərq olursa, məsələn, birinci uşaqla ikinci uşaq arasında 8 ay, 1 yaş fərq olursa, birinci uşaq orqanizmdə anada olan kalsiyum minerallarla təmin olunduğuna görə normal inkişaf edir. Artıq ikinci uşaqlarda ya çəki inkişafla, ya boyda, ya ümumiyyətlə kalsiyum maddəsinin pozulması nəticəsində oynaq sistem xəstəliklərində patologiyalara aşkar edilmək olur. Yəni, ana ən azı 3 il müddətində fasilə, birinci hamiləlikdən, doğuşdan sonra 3 il fasilə verməlidir ki, digər sağlam uşaq doğulması üçün onun orqanizmi artıq o sağlam doğulmaya hazır olunsun. Amma əfsuslar olsun ki, bir çox hallarda belə olmur. Yəni, siz dediyiniz kimi, hər hamiləliyi doğuşdan sonra müəyyən bir müddət keçməlidir ki, bir uşaq inkişafı üçün də ana özü də hazır olmalıdır. Bu ananın özünə də ziyandır ki, belə analarda artroz əlamətləri tez başlayır. Bəli, çünki ananın bətnində uşaq ananın qidasını bir növ mənimsəyir. Bütün mikroelementləridir, vitaminlərdir. Bəli, ana zəifləyir, ona görə də onların sümüklərində deyirsiniz də. Yəni, belə patologiya mələ gəlir. Bir də ola bilir ki, indi gen xəstəliyi ilə doğulan uşaqları hazırki dövrümüzdə, məsələn, bir 100 il, 60 il bundan qabaq
təbii seçim olurdu. Uşaq xəstə doğulurdu, qısa müddət ərzində tələf olurdu. Amma hazırki dövrümüzdə, indiki dövrümüzdə xəstə uşaqları müalicələrlə müəyyən ən ağır demək preparatlarda da olsa artıq saxlayırlar. Və belə uşaqların əksinə saxlanması düzgün deyil ki, onun elə uşaqların ömrü qısa olur. Evdə daimi iqtisadi cəhətdən tam uşağı ödəyə bilmirlər. Müəyyən xəstəliklərin ağırlaşmış formasında, daha ağır formada ana valideyn üçün yük olur. Bu cəhətdən belə ağır uşaqların bətndaxili dövrdə genetik analizlərin üstün cəhəti odur ki, ilkin halda orada patologiya aşkar olunursa, həmin uşağın dünyaya gəlməsinin qarşısı alınsın. Həbibə xanım, reklamla əlaqədar qısa fasilə verək, sonra söhbətimizə davam etdirərik. Bioloji təbabət klinikasında fəaliyyət göstərən genetik laboratoriya şöbəsi, insanın bioloji və fizioloji quruluşunun, yaddaşı və daşıyıcısı olan genlərin öyrənilməsi, tədqiqi, analizi və təyini ilə məşğuldur. Dünya genetik elmində tanınmış alim, Türkiyənin Ege Universitetinin professoru Afiq Bərdəli və onun peşəkar tibbi heyəti Azərbaycana genetik diaqnozun və müalicənin yeni üsullarını gətirib. Nefrotik sindrom, revmatizm və səbəbsiz qızdırma genlərini kəşf eləyən, Bərdəli genini patentləşdirən həmyerlimiz professor Afiq Bərdəli və onun Türkiyədən gələn tibbi heyəti Azərbaycanda ilk dəfə olaraq DNT sekans cihazının köməyi ilə bioloji təbabət klinikasında insanın genetik taleyini təyin eləyir. Bu cihazın vasitəsilə doğumdan əvvəl və sonrakı 6000 xəstəliyin genetik diaqnozu müəyyən edilir. Sağlamlığın və xəstəliklərin sirri insanın genetik məlumat bazası onun 30.000 ədəd genlərindədir. Genetik sirrinizin və bioloji taleyinizin yaddaş tarixçəsi Bioloji Təbabət Klinikasında. Uşağın fiziki inkişaf qüsurlarında bu somatik xəstəliklərin də mühüm rolu var da. Yəni burada həm mədə bağırsaq sisteminin, ürək qandama sisteminin, yəni ürək qüsurlarının. Belə xəstələr olur, məsələn, boy qısalığı ilə gəlirlər, müraciət edirlər, müayinə nəticəsində artıq onlarda ürək qüsurlarının olması müşahidə olunur. Bu halda onlar kardioloqa müraciət etməlidirlər, ancaq bunu valideyn nəzarətdə saxlamır ki, məsələn, soruşuruq, uşaq gerəyində təngə nəfəs olurmu? Hə, təngə nəfəs olur, tez yorulur, siyanoz olur. Bu onu göstərir ki, deməli, ürək qan devranının pozulması nəticəsində bizim qırmızı qan hüceyrələrimiz var ki, daim oksigenlə təmasda olur, oksigeni özünə birləşdirir, toxumalarımıza verir, başlayır bizim hüceyrələrimiz, toxumalarımız böyüyüb inkişaf eləməyə. Böyüklərdə də mübadilə prosesində iştirak eləyir. Bu ürək nə deməli, ürək qüsurları olduqda arterial qanla venoz qan qarışır, orqanizmdə toksiki maddələrin miqdarı çox olur, yəni təmiz qan olmur. Ağciyərlərlə toxumalara təmiz qan oksigenini daşına bilmədiyi üçün bunlarda daimi periferik nahiyələrdə süd turşusunun miqdarı artır, tez yorulur. Necə ki, həddindən artıq iş görürlər və yaxud da idmançılar sürətlə hərəkət edirlər ki, əzələlərə yorulur. Onlar artıq hərəkət etməmişdən öncə də bunlarda yorulma halları baş verir və bunlar onları inkişafdan vurur. Biz bu qidalanma necə baxırsınız ümumiyyətlə? Bəzi valideynlər ümumiyyətlə övladlarında əgər fiziki inkişaf qüsurunu, xüsusilə çəki azlığını görürlərsə və yaxud da boyu balacadırsa, onlar müəyyən qidalardan daha çox istifadə edirlər ki, o bu uşaqların boyu artsın. Onları həddən artıq şirniyyat, un məmunatlarından yedizdirirlər, qidalandırırlar ki, qoy uşaqlar yaxşı inkişaf eləsin. Ümumiyyətlə, hətta mən özüm görmüşəm, şahid olmuşam ki, 6 aylıq uşağın əlində ana ona sosiska verir. Yəni bunların tərkibində Y kodu olan kanserogen maddələr var ki, onlar orqanizmimizə daxil olduqda müəyyən ana başa düşmür ki, məsələn, bu uşaqda mən ona verirəm bir kimyəvi maddə marketlərdən alınır. 6 aya qədər uşaqlarda hansı ki, ola bilsin ki, uşaqlarda laktat çatışmazlığı olsun. Və onun içində də laktoza olduğu üçün, laktat olduğu üçün orqanizm qəbul edəndə valideyn gəlir şikayət edir ki, mən uşağa heç nə verməmişəm, uşaq əmələ gəlmir, 6 aydır, 3 aydır bunun çəkisi azalır, nədirsə turş, göyümtür formada gedir, nədirsə bağırsaqlar daimi fasiləsiz işləyir. Bunun səbəbi soruşduqda ki,
Mən ona verirəm, təzə yoğurtlar verirlər, marketlərdən şirniyyatlar alıb verirlər ki, orada nə var ki, yəni mən bunu verirəm, bunun orqanizmə nə ziyan olacaq ki, amma onun içərisindəkiləri yoxlasırlar ki, hansı kanserogen maddələr və orqanizmə və nə dərəcədə təsir, mənfi təsir eləyir. Artıq onlar o kimyəvi qidaları onlara verməyəcəklər. Ümumiyyətlə, belə bir misal deyim, İsveçdə, bir də Finlandiyada, Avropa ölkələrinin bəzilərində də kimyəvi maddələr, yəni rəngləyici maddələr heç bir qidaların tərkibinə daxil edilmir. Belə təcrübələrlə müəyyən olunub ki, həmin o kimyəvi rəngli maddələr orqanizmdə bağırsaqların divarına çökərək, orada kiş törəmələrinə meyilli olan hüceyrələrin əmələ gəlməsini sürətləndirir. Və dolayı yolla uşaqlara, hansı ki rəngli stoklar çox içən uşaqlar var, yəni bunu biz öz təcrübələrimizdə də görürük. Belə uşaqların birbaşa sinir sisteminə təsir edərək, onlarda hiperaktivlik olur, depressiya olur, valideyn sözünə baxmırlar. Yəni bu özü kimyəvi maddələrin, rəngləyici maddələrin, o qazlı, şirin işçilərin təsirindəndir. Bunun özünə də, indi dediyiniz kimi, bioloji təbabət baxımından yanaşsaq, bu, ümumiyyətlə, bioloji təbabət mexanizmində belə bir qanun var ki, dəyəmi sağlam qidalanmaq lazımdır. Qidalanma normal, az, amma tez-tez olmalıdır. Hər bir orqanizmə lazım olmayan qidanın da, yəni mənimsənilməsi düzgün olmadığına görə, tam məlum olmalıdır ki, bu qidalar orqanizmə lazımdırmı, bunu həzmələmə qabiliyyətinə malikdirmi, yoxsa yox, buna nəzarət edilir. Yəni, bunun üçün xüsusi dietoloqlar da işləyir. Və bununla yanaşı, bəzi bioloji tənzimləyici komponentlər vardır ki, o orqanizmdə bəzi preparatların, ümumiyyətlə dərmanların təsiri nəticəsində ki, zərərlər, toksinlər qalmışdır. Biotənzimləyici orqanizm özü-özünü bərpa etmək qabiliyyətinə malikdir. Bu preparatları hansı ki biz orqanizmə daxil edirik, orqanizm öz hüceyrələrinə informasiya verir ki, xəstə orqanizmi getdikcə mübarizə apararaq özü-özünü təmin etsin və sağalmaya doğru yönəlsin. Yəni, bioloji təbabiyyətdə preparatların üstün cəhətləri bundan ibarətdir. İkinci, ola bilsin ki, bəzən bunu dəfələrlə vurğulamışıq, mineral komponentlərini veririk xəstələrə və bu mineralları veririk, onun bağırsaqlarından soğurulmasına biz əhəmiyyət vermirik. Bunların soğurulması da özü mikroelementlərdən ibarət olduğuna görə, bağırsaqlarda əgər bunu nəzik bağırsaqında, tutaq ki, xronik xəstəliklərdə malabsorsiya sindromu varsa, bəzi mineralların soğurulması pozulur. Bu bioloji tənzimləyici preparatlar özü qomeopatləşdirilmiş, yəni o dərəcədə dozalandırılmışdır ki, o, biz onu qəbul etdik, də istənilən o mineral kompleksləri də var, o orqanizmə zərər vermir. Lazımi miqdarda onu mənsiyir, orqanizmə artıq miqdarını isə orqanizm tənzimləmə hesabını xaric edir. Bizim bağırsağımızda bilirik ki, həm patogen mikroblar var, xəstəlik törədən, göbələklər var, yəni həm faydalıdır, həm də zərərli bakteriyalardır. Faydalı bakteriyalar, zərərli bakteriyalar müəyyən bir balansı olmalıdır. Yəni, faydalı bakteriya, əgər bakteriya olmazsa orqanizm yaşaya bilməz. Yəni, həzm prosesi bakteriyalar, göbələklər vasitəsilə gedir. Burada maraqlı nədir? Əgər biz uşaqlara şirniyyat veririksə, burada patogen göbələklərin, bakteriyalarının inkişafı üçün şərait yaradır. Ümumiyyətlə, şəkərli diabet xəstələrində də göbələk nəyə görə çox olur? Periferiya nahiyələrində qlikozan toğumalara paylanma prosesi pozulur və şəkər orada göbələklərin qidalanması şərait yaradır. Şirniyyat əgər uşaq çox qəbul edirsə, həmin şirniyyat bu kandidaların, göbələklərin inkişafı üçün şərait yaranır. Yəni, zərərli bakteriyaların, göbələklərin inkişafı üçün şərait yaradır. Amma faydalı bakteriyalar üçün şərait yaranmır. Faydalı bakteriyalar nə tələb olunur? Onlar lifli tərəvəzdir, meyvədir. Bunlar deməli, bu göbələklər bunlarla qidalanır. Deməli, biz istər böyük olsun, istər uşaq olsun, qidanı balanslaşdırılmış formada verməliyik. Həm burada faydalı göbələklər üçün, inkişafı üçün mühit olsun. Əgər bu uşaq şirnidən başqa, dondurmadan başqa, peçenidən başqa, konfetdən başqa heç nə yemirsə, nəticədə bunun bağırsağında ancaq faydası, zərərli, göbələklər, bakteriyalar, inkişaf şərait yararır. Nəticədə nə olur? Həzm prosesi pozulur. Həzm prosesi pozulur. O dediyiniz mikroelementlərdir, vitaminlərdir, sorulması ləngiyir. Uşaq fiziki inkişafdan geri qalır, immuniteti zəifləyir,
tez-tez xəstələnir. Ona görə də bioloji təbabətdə bütün xəstəliklərin müalicəsi ilk öncə burada bağırsağa ciddi fikir verilir. Yəni bağırsaq biz bilirik ki, immun sistemi 70-80% bağırsaqlardan asılıdır. Ona görə də burada uşaqların qidalanmasına xüsusilə ciddi fikir vermək lazımdır. Dediyim ərzaq məhsullarını kəskin şəkildə azaltmaq lazımdır. Və bu yağlara biz bilirik ki, məsələn, bitki yağlarında burada omega 6-9'dur, elə deyilmi? Bəli, bəli. Yəni burada omega 9 nisbət götürülür, ümumiyyətlə normada 4'ün 1'i. Amma bizim qidalanmamızı götürsək, 20'nin 1'ədir. Deməli, biz omega 3, hansı ki balıq yağıdır, kətan yağıdır, yəni bunlar az olur qidalarda. Və yaxşı olardı ki, uşaqların qidası da həmin yağlardan daha çox istifadə olunsun ki, balanslaşdırılsın. Bağırsağın mikroflorası pozulmasın və nəticədə immun sistem möhkəm olsun və uşaqların da fiziki inkişafı yaxşı olsun, qüsurlar aradan qalxsın. Bax, bu çox önəmlidir. Yəni, bu bizim özümüzdən asılı olan şeydir. Elə şeylər var ki, bizim özümüzdən asılı deyil. İnsanın özündən asılı deyil, valideynin özündən asılı deyil. Ancaq bu dediyim, sadaladığım məsələlər bilavasitə valideynlərdən asılıdır. Mən şahidiyəm, elə vaxt olur ki, uşağı gəzməyə aparırlar. Valideyn uşağı aparır marketə. Bilirsiniz, maşallah, bizim marketlərdə hər şey var. Çox gözəl, qəşəng, yaraşıqlı, istədiyin ərzaq orada var. Uşaq hansı ərzağı gedir alırsa, valideyn onu alır, qoyur yeşiyə, torbaya götürür, uşaq üçün gətirir. Uşaq da bilmədən onlardan istifadə edir. Deməli, əgər biz, bax dediyiniz kimi, vurğuladığınız kimi, o xüsusi gedir ərzaqları alır, rəngli qablarda, pirojnalardırlar. Bunu qəbul edəndə karbohidratlar olduğu üçün bu karbohidratlar. Biz onu orqanizmimizə asanlıqla mənimsədiyi üçün gedir toxumalarda boyun inkişafına təsir eləmir. Qarı nayihədə, müəyyən sarğı nayihəsində artıq piylənməyə mələ gətirir. Eyni zamanda mənfi təsiri nədir? Bu, daha çox yaşlılarda özünü bürüzə verir. Həmin buğda məhsullarının, çörəyin tərkibində xüsusi qliadin var, zülal. O, əksər hissəsi isə gedir, böyün yarımkələrə toxumalarında yığılır, toplanır və bunun nəticəsində azlıq mərkəzini tormozlayır. Sürətlə qliadin toplandıqca həm sklerotik dəyişikliklərə baş verir, damar divarının kirəzləşməsinə səbəb olur. Eyni zamanda güclü iştah yaradır və bu insan nə qədər çörək, şirniyyat yesə ona tələbat 2 qat artacaqdır. Bunun da nəticəsində uzun müddət bunu davam etdirsə, qaraciyərimiz özü, ən böyük həm qan yaradıcı orqandır, eyni zamanda hormonların tənzimləyicisidir. Bu proses qaraciyərin funksiyası getdikcə pozulduqda, artıq pi distrofiyasına, yəni piylənməyə səbəb olduqda, öz funksiyasını yerinə yetirə bilmir, nəticədə insulin də fəaliyyətini pozur. Mineralların mübadiləsi pozulur və dolayı yoldan cinsi hormonların fəaliyyətini tənzimlədiyi üçün eyni zamanda endokrin sistemin xəstəliklərinə də hətta səbəb olur. Bu, xroniki xəstəliklər fonunda gedir və karbohidratların orqanizminə vuran zəhəri ilə əlaqəlidir. Bunu görürsünüz, bir sistem pozulursa, o biri sistemə təsir edir. Ümumiyyətlə, bioloji təbabət orqanizm bir vahid sistem kimi baxır və qəbul olunan bütün dərman preparatları da psixoneuroendokrin immun sistemə, o vahid bir sistemə təsir ilə əlaqədərdir. Yəni, o preparatlar bu təsir edir, həmin sistemi fəaliyyətə düşür və orqanizm görürsən, özü mübarizə aparır bütün xəstəliklərinə qarşı. İstər uşaqlar olsun, istər böyüklər olsun, istər yaşlılar olsun. Sadəcə biz şərait yaratmalıyıq ki, yəni orqanizm özü xəstəliyə qarşı mübarizə aparsın. Əgər balanslaşdırılmış qidalanma olmursa, sağlam həyat tərzi keçirilmirsə, lazımı qədər maye, su qəbul olunmursa, uşaqları hərəkətsiz şəraitdə saxlayırlarsa, əlbəttə bu uşaqların fiziki inkişafının qüsurundan başqa, onlarda müəyyən endokrin sistemi patologiyalarda, ürək damar sistemi xəstəliklərdə əmələ gələcək. Yəni, artıq çəkini olması birinci növbədə risk qrupuna aiddir. İstər şəkərli xəstələr olsun, istər ürək damar sistemi xəstəlikləri olsun. Nə olsun ki, ya uşaqdır bu? Uşaqda da bu xəstəliklər əmələ gəlir, şəkərli xəstəlik. Valideynlərə mən onu da vurğulamaq istəyirdim ki, indi hal-hazırda dərslərlə uşağı o qədər yüklüyürlər ki, uşaq saat 8-də dərsdən durur, saat dərsə gedir, hazırlığa gedir, axşam saat 7-də evə gəlir, təzdən dərs oxuyur, gecə saat 2-də yatır.
Bu halda uşaqların əksəriyyətində xroniki qəbizlik olur və onların fiziki inkişafından danışmağın artıq yeri yoxdur. Belə uşaqlar institutda, universitetə daxil olandan sonra mədə bağırsaqlarına başlayır müalicə olunmağa. Xroniki qəbizliklərdən əziyyət çəkirlər və dəfələrlə müalicə olunmağına baxmayaraq artıq nəticə almaq olmur və bu baxımdan uşaqları dərslərinə yükləməsinlər. Ən azından saat 11 tamamda axşam yuxu rejiminə yatmalıdırlar, səhər saat 5-ə qədər ki, saat 12-dən saat 3-4 radələrinə qədər beyində xüsusi melatonin hormonu ki, ancaq gecələr ifraz olunur, yuxunu normallaşdırır. Yuxusuz qaldıqda, dərslərdən yorğun olduqda bu hormon ifrazı pozulur və bütün orqan toxunmaların vəziyyətini sıradan çıxardır. Ümumiyyətlə, uşaqların inkişafı gecələr olur. Gecə uşaq yatmalıdır ki, o fiziki, boy artımı gecələr boy başlayır. Gündüzlər boy artımı olmur. Bəli, yatmırsa onun boy artımı olmur. Ona görə mütləq uşaqlar gecə vaxtında yatmalıdırlar, səhər də vaxtında durmalıdırlar. Həbi xanım, siz pediatr endokrinoloq kimi bilirsiniz ki, bu son 10 illərdə, 20-30 ildə uşaqlarda piylənmə çox təsadüf olmur. Və bu endokrinoloji nə problemlər əmələ gətirə bilər bu uşaqlarda gələcəkdə? Nə xəstəliklər əmələ gətirə bilər bu piylənmələr? Və bunun səbəbi nədir? Qarşı necə alınmalıdır? Hazırki dövrümüzdə yenə düzgün olmayan qidalanma və gizli gedən endokrin sistemin xəstəlikləri ikisi yanaşı gedir. Bizim düzgün olmayan verildiyimiz qidalar, əgər bu endokrin sistemin xəstəlikləri 15, 20, 30 yaşında meydana gələcəkdirsə, artıq bir ilkin dövrlərdən 4-5 yaşından bu proses üzə çıxır. Yəni, hazır qidalar qəbul etdikcə bizim orqanizmimizdə artıq miqdarda karbohidratların toplanması nəticəsində pi yığıntıları əmələ gəlir. Bu pi, onun həmin o pi toxumaları özləri də qadın hormonları, yəni estrogenlərin fəaliyyəti bunlarda artıq olur. İstər qadın olsun, istər kişi olsun. Bunun üçün belə kişilər, həddindən artıq çox kişilər, məsələn, piyləməyə meyilli olan qadınlardır, fərqi yoxdur. Bu hallarda onlar getdikcə qadın tipliyə meyilli olurlar. İndiki dövrümüzdə də yəni çox ağır bir problemdir ki, bu əks cinsə bir-birinə keçid meydana gəlibdir. Bunun əsas səbəblərindən biri yenə dediyim kimi qidalanma və endokrin sistemin xəstəlikləridir. Bunun nəticəsində oğlan uşaqlarında əmələ gəlir ikincili cinsi inkişafın dediyimiz kimi qadın hormonu miqdarının artması və kişi hormonu miqdarının azalması. Yəni qadın hormonu kişi hormonu üzərində üstünlük təşkil edir. Nəticədə ikinci cinsi üzvlərin başlayır inkişafda zəifləməsi. Getdikcə belə uşaqlarda ginekomastiya, meyilən əlamət, qadın tipli əlamətlər baş verir. Həbi xanım, reklamla əlaqədar qısa fasilə verək. Dördüncü ilin 28 yanvar tarixində klinikamıza çox ağır bir xəstə müraciət elədi qəbula. Əlil arabasında gətirilmişdi və onun qışqırığı ətrafa yayılmışdı. Ağrının şiddətindən onu sakit eləmək mümkün deyildi. Bütün günü ağrı kəsici dərmanla iynə ilə yaşayırdı. Pasiyent 3 ildən çoxdur ki, aşağı ətraflarında formalaşan trofik xoralardan əziyyət çəkir. Ölkə daxili, ölkə xarici distansiyalara müraciət eləsələr də, heç bir ağrı kəsici onu təsir eləməmişdir. Ailədə qardaşım gördü ki, ayağım gedir təmiz. Arzu xanıma apardıq, baxdı. Mən ağrılarım çox olduğu üçün Arzu xanıma neçə dəfə təkrar dedim ki, kəsin mənim ayağımı. Pasiyenti heç cürə sakit eləmək mümkün deyildi. O, bilavasitə aşağı ətraflarının amputasiyasını tələb eləyirdi. Kəsin deyirdim, amma onu ürəkdən demirdim. Uca fikrimdə özümü öldürmək idi. Dedim, mən heç vaxt belə gedə bilmərəm. Biz pasiyentlə müəyyən qədər söhbət apardıq, müəyyən qədər sakitləşdirdikdən sonra ona dedik, gəlin biz sizi əvvəlcə müayinə eləyək və sonra biotənzimləyici terapiyanın prinsiplərinə uyğun olaraq müalicələrə cəlb eləyək. Xəstəxanaya getməmişdən bir 15 gün, 10 gün qabaq bu birisi sol ayağımda qızartılar dabanın arxa tərəfində, o vətərin üstündə başladı qızartı verməyə orada. Təzdən bir yara da oradan açıldı. Onu biz klinika daxili müayinələrə cəlb elədik. Laborator müayinələrdə həm lipid spektrində olan dəyişikliklər, həm gizli şəkərli diabetin formalaşması, eyni zamanda kalqlodrom göstəricilərində olan dəyişikliklər öz sözünü demişdi. Biz pasiyenti müayinələrin nəticələri ilə tanış etdikdən sonra
Fərdi olaraq tərtib edilmiş biotənzimləyici terapiya üzrə müalicəyə başladıq. O qeyd elədi ki, burada da sağalmasam gedib özümü öldürəcəm. Bioloji tənzimləyici təbabətin prinsiplərinə uyğun olaraq olan dəyişiklikləri, xəstənin anamnestik məlumatlarını, funksional diaqnostik müayinələrin hamısını konsilium eləyərək, araşdıraraq ona həmin pasientin müalicəsi üçün protokol tərtib elədik. Belə hey uzanırdım ki, görəm bu havaq sağalacaq, mən havaq durub yeriyəcəm, yaxşı, normal, ağrısız. Görəm, bu sağalacaq mı? Ancaq bunu düşünürdüm. Gün məndə bu insanlar kimi durub gəzə biləcəm. Beləliklə, başlanan müalicədə həm zədələnmiş nahiyədə və bütün orqanizmdə drenaj detoksikasiya prosesini gücləndirərək, metabolik mikrosirkulator pozulmaları aradan qaldıraraq, dağılmış toxmanın bərpasına nail olunmuşdur. Yanaşı olaraq, aşağı ətraflarda biotənzimləyici preparatların bioaktiv nöqtələrə yeridilməsi tədbiq edildi. Müalicədə istifadə olunan biotənzimləyici preparatların mikrodozada olduğu üçün orqanizmə heç bir ziyan vermədən uzun müddət təyini mümkün oldu. Bu, bir daha ənənəvi terapiyaya tabi olmayan venoz trofik xoraları biotənzimləyici terapiya ilə müalicəsinin parlaq nümunəsidir. Apardığımız müalicənin 5-6 seansında artıq xəstə ağrı kəsicilərdən istifadə etmirdi. Və ağrının azalması artıq onda müalicəyə olan inamı artırmışdı. Çox sağ olsun. Məni həyata elə bir təzədən qaytardı həkim. Belə elə onu damla-damla biz bu müalicə effektini əldə eləyə-eləyə son nəticəyə gəldik. 6-cı ayında müalicənin artıq çapıqlaşmış toxuma yara nahiyələrində qeyd edilirdi. Ətrafım hamısı deyirdi ki, yəni biz gözləməzdik ki, o boyda yara bu cür. Deyirdi ki, o yara yedikcə o əti, oradan o keçən damarlar deyir, necə bərpa olundu, necə düzəldi. Yəni, bu növ olaraq möcüzə kimi gəlirdi ki, sənin bu ayağı necə düzəldi, bunu hansı xəstəxana, hansı həkim bunu müalicə elədi. Fasilədən sonra söhbətimizi müzakirə edək. Hər bir qadın ailə qurandan sonra mütləq müalicə almalıdır. Əksəriyyətində yumurtalığın polikistoz sindromu deyilir və yaxud da yumurtalığın divarının qalınlaşması. Bu, əksər hallarda orqanizmdə piyələnmə ilə əlaqəlidir ki, çəkinin artması nəticəsində yumurtalıqların fəaliyyətini pozur. Qadınlar isə əksinə estrogenlərin miqdarını azaldır, testosteronun miqdarını artırır və bunlarda çəki artıqlığı ilə yanaşı başlayır tüklənmələr meydana gəlməyə. Xüsusilə çənə altında başlayırsa androgen tipli çənənin baş hissədirsə tükün tökülməsi. Yəni bunun özünün əsas 90% hallarda düzgün olmayan qidalanma və çəki artıqlığı ilə əlaqəlidir. Və əgər bu proses uzun müddət davam edərsə, artıq bu ağır endokrin sistemi xəstəliyinə gətirib çıxardır və müalicəyə çətin tabi olur. Eyni zamanda bunun fəsadlarından ağır fəsadları birinci növbədə olur, hiperdoniya xəstəliyi, kəskin ürək çatışmazlığı verir, kalsium mübadiləsinin pozulması nəticəsində artrit, artroz, hətta məsələn 70-75 yaşlarında proses baş verəcəkdirsə, sıxıqlara, sınıqlara daha çox rast gəlinir ki, məsələn, mən yol getdiyi yerdə xəstənin ayaq burxulur, ayaq sınır. Bu, özü dolayı yolla pi toxunmasının həddindən artıq orqanizmin toxunması nəticəsində kalsium mübadiləsində pozur. Yəni, osteoporoz da osteoporozun əmələ gəlməsini sürətləndirir. Pi sonra toplanma özü skalioz əmələ gəlir. Qaraciyəri zədəliyir. Eyni zamanda mədə bağırsaqlarda mineralların sorulmasını pozur. Və mineralların sorulmasının pozulması nəticəsində də orqanizmdə normal qidalarla, minerallarla tam təmin olunmadığına görə digər yanaşı xəstəliklər baş verir. Saçın tökülməsi, vaxtından əvvəl dişlərin tökülməsi və yaxud da xüsusi daha ağır
xəstəlikləri göstərmək, hətta onkoloji xəstəliklərə qədər belə çıxır. Ümumiyyətlə, çəki artıqlığının birdən-birə sürətlə kökəlmənin əsas əlaməti hazırki dövrümüzdə, bundan sonraki dövrdə onkologiyanın əmələ gəlməyini 90% ehtimal göstərir ki, yəni belə insanlarda onkoloji xəstəliklər meydana gələ bilər. Bu nə ilə əlaqədardır? Bu yenə artıq çəkin olması ilə əlaqədardır ki, pi toxunmasının miqdarı həddindən artıq artanda o şiş törəmələrinin inkişafı üçün bir təkan verir, onları qidalandırır. Və qidalandırdıqca orqanizmdə getdikcə orqanizm enerjisi itir, zəifləyir. Nə qədər istənilən qidanı qəbul etsə də o yorulur, o qidadan doymur. Ancaq yediyi qidalar gedir şiş hüceyrələrini qidalandır. Və müəyyən müddətdə hazırki dövrümüzdəki onkoloji xəstəliklər sürətlə inkişaf edir. Əvvəl inkişaf edirdi 4 il müddətində 1 ilə qədər yaşaya bilirlər. İndi qısa müddət ərzində məsələn 1 ayda aşkara çıxır, 2 ay, 2-3 ayında bir insan tələf olur. Bu qarşısını almaq çətin olur. Bu bizim yenə yediyimiz qidalardır. Yəni burada aydın olur ki, əgər pillənmə əməli gəlirsə, bu həmin şiş törəmələri üçün şərait yaradır. Şərait budur ki, yəni onlarda turşu qələmi müvazinəti pozulur. Yəni orqanizm burada turşulaşır, çünki biz bilirik ki, bioloji təbabətin həkimi kimi, yəni onkoloji hüceyrə, ümumiyyətlə xərçəng hüceyrələrinin inkişafı üçün turş mühit əlverişlidir. Onlar qələvi mühitdə inkişaf edə bilmirlər. Qələvi turş mühiti də yaradan biz özümüzük, bizim qidamızdır. Ona görə də buna xüsusi diqqət yetirmək lazımdır ki, mühit həmişə qələvi olmalıdır. Yəni, turş mühitdən uzaqlaşmalıyıq. Turş mühit də dediyimiz bu qidaların kəskin şəkildə azalmasıdır. Heyvan mənşəli qidalar azalmalıdır. Yəni, normal olmayan mikroflorani biz qidalandırırıq, sağlam mikroflorani sıradan çıxardırıq. Mikroelementlərə, vitaminlərə xüsusi diqqət yetirmək lazımdır. Bəzi hallarda bu mikroelementlərə, vitaminlərə əhəmiyyət vermirlər. Çünki mikroelementlər, vitaminlər dediyim ki, bağırsağın normal mikroflorasının bərpa olunmasına, yəni faydalı bakteriyaların inkişafı üçün şərait qidadır. Yəni, əgər bunlar qidalanırsa, bizim bağırsaq sistemimiz, immun sistemimiz möhkəm olursa, deməli, immunitet möhkəm olan halda onkoloji hüceyrələrin inkişafı üçün o qədər də şərait yarada bilmir. Çünki biz bilirik ki, immun sistemindən asılıdır. Orqanizm özü mübarizə etmə qabiliyyəti yüksəlir və bu nəticəsində onkologiyanı dəf edir. Qoruyur, bəli, onkoloji hüceyrə həmişə əmələ gələ bilər. Amma bizdə olan o müdafiə T limfositlər insan orqanizmi ilə proqramlaşır. Əmələ gəldiyi halda orqanizm immun sistemi möhkəmdirsə, stres faktoru yoxdursa, o T limfositlər həmin xərçəng hüceyrələrini məhv edir. Əgər immun sistem zəifləyirsə, indi yediyimiz qidaların da əksəriyyəti stres halındadırsa, qidalarımız keyfiyyətsiz, əgər o dediyim kimi qələbi mühit yaranmırsa, turş mühitdirsə, yəni daim ət yeməklərinin yeyilməsi, şəkərin istifadə olunması, mühiti turşulaşdırır. Eyni zamanda ət yeməklərinə daha çox toyuq ətinin əmələ gəlməsi üçün də şərait yaranır. Hansı ki, toyuq əti də 3 ay müddətində, məsələn, bir toyuq ki, 3 ay müddətində əmələ gəlir, ona boy hormonu prednizolon verilir, onu qəbul edən uşaqlarda əksinə boy hormonu tormozlanır. O inkişafı pozur və orqanizm yeri gələndə boy hormonu verildikdə də hətta nəticə almaq olmur. Yəni, bunun orqanizmdə o mənimsənmə qabiliyyəti çox aşağı olur. Yanaşı, xroniki xəstəliklərin fəsadları kimi bu proses baş verir. Həbbə xanım, verilişimiz sona yaxınlaşır. Studiya gəldiyinizə görə, maraqlı söhbətə görə sizə təşəkkür edirəm. Güman edirəm ki, tamaşaçılarımız bizim söhbətimizdən müəyyən dərəcədə faydalanırlar. Sağlamlıq hər zaman diqqət tələb edən məfhum, tibb elmi isə daima inkişaf edən bir sahədir. Bu faktı nəzərə alan Bioloji Təbabət Klinikasının həkim heyəti də davamlı fikir mübadiləsi və qarşılıqlı əməkdaşlıq aparır. Hər həftənin çərşənbə və şənbə günləri Bioloji Təbabət Klinikasının Bakıdan olan həkim heyəti klinikanın Göyçay filialında regionun yerli sakinlərini qəbul edir. Hörmətli tamaşaçılar, verilişimiz sona çatır. Güman edirəm ki, mövzunun əlaqədar sizi az da olsa marifləndirə bildik. Sağ olun, salamət qalın.